Recep Tayyip Erdoğan'ı sakitleştirmeyin vaxtı gelip. Şərqin yalanını göstermek için təcili olarak Çingiz Xandan Erdoğan'a adlı broşurlar bırakmak lazımdır. Kanal 13 Axaraza istinadən xəbər verir ki, bu sözler Rusya Liberal Demokrat Partiyasının sədri Vladimir Jirinovski Erdoğan'ın Kırım'la bağlı açıqlamasını şərh edərkən deyib. Stat, bir əlində gül, kökə verirlər, digər əlinə isə xəncər, əyri xəncər. Erdoğan Liviya, Suriya, Azərbaycan ve Ukrayna'da Rusiyanın fırlanan çarxını dayandırır. O, Ukrayna, Liviya ve Qarabağda bize mani olur, deyə Jirinovski bildirib. Partiya lideri əlavə edib ki, Türkiye'nin diğer ülkelere yerleştirdiği silahlardan dolayı Rusya əskerleri ölür. Qeyd edək ki, burada Jirinovski'nin Kremlin açıqlamasını unuttuğu aydın görünür. Belə ki, rəsmi Moskva, Ukrayna ve Liviya münaqişəsi ilə əlaqəsinin olmadığını açıqlamışdır, deyə məlumatda bildirilir.